Salam, Muambi xəbərlər buraxılışı efirdədir. Studiyada Emma Bayramova işləyir. Amerika Birləşmiş Ştatları Rusiya tərəfindən Atots kəndinin yanında aparılan borderizasiya prosesini qınayır. Rusiya Abxaziya və Ossetiya regionlarının işğalına son qoymalıdır. Bu bəyanatı ABŞ-ın Gürcüstandakı səfirliyi yayır. Dəmir çəpərlərinin qoyulması işğal xəttində yaşayan insanları yaşam minimumundan məhrum edir və azad şəkildə hərəkət etmələrinə mane olur, deyilir ABŞ səfirliyinin bəyanatında. İrlandiyalı senatorlar Gürcüstan ərazisinin işğal xəttində Rus əsgərləri tərəfindən dəmir çəpərliklərin qoyulması faktını və Rusiyanın provokasiya hərəkətlərini qınayırlar və Gürcüstana dəstək verirlər. İrlandiya senatı noyabrın 8-də Gürcüstanın ərazi bütövlüyünü və Avropaya inteqrasiyasını dəstəkləyən rezolusiyayı birgə səslə qəbul etdi. Senator Dermont Wilson öz çıxışında Gürcüstana səfərini xatırladı. İşğal xəttində olan vəziyyəti öz gözümüzlə gördük. Orada dəmir çəpərliklərlə ayrılan ailələr var. Ümid edirəm ki, senat tərəfindən qəbul edilən rezolusiya öz qatqısını edəcək və heç də uzaq olmayan gələcəkdə ərazi bütövlüyünü bərpa etmiş bir Gürcüstanı görəcəyik, dedi Dermot Wilson. İşğal xəttinin yanındakı Atots kəndində qeyri-qanuni borderizasiya prosesi artıq 2 gündür ki, dayandırılıb. Yerli əhali hələ də işğalçı rejim tərəfindən növbəti provokasiya hərəkətlərini gözləyir və yardım istəyir. Gürcü arzusunun mərkəzi ofisində məsləhətləşmələr davam edir. Əksəriyyətin üzvləri bəyan edirlər ki, seçkilərin ikinci turu üçün Salome Zurabişvilinin daha effektiv kampaniyası olacaq və o vətəndaşların etimadını qazanmağı bacaracaq. Gürcü arzusunun liderləri əmindirlər ki, ikinci turda onlar tərəfindən dəstəklənən namizəd qalib olacaq. Xatırladaq ki, Gürcü arzusunun mərkəzi seçki qərargahına partiyanın icraçı katibi İrakli Qobaxidze, Tbilisi qərargahına isə paytaxtın meri Qaxa Qaladze rəhbərlik edirlər. Avropa Şurasının Parlament Assambleyasının Monitoring Komitəsinin üzvləri ilə baş nazir görüşdü. Əsas müzakirə mövzusu ölkədə mövcud olan siyasi vəziyyət, prezident seçkilərinin ikinci turu və seçki qabağı mühiti idi. Diqqət həmçinin həyata keçirilən və artıq başa çatdırılan islahatlara da yetirildi. Gürcüstanın işğal edilmiş ərazilərindəki ağır vəziyyət də diqqətdən kənarda qalmadı. Xəstəliklərə nəzarət mərkəzi vətəndaşları C hepatitin vaxtında qarşısının alınması məqsədi ilə skrinindən keçməyə səsləyib. Erkən diaqnozu qoymaq məqsədi ilə ədliyyə evlərində xüsusi mərkəzlər yaradılıb. Bu mərkəzlərə istənilən şəxs müraciət edə bilər və təmənnası şəkildə onun diaqnostikası qoyulacaq. Bu qərara Səhiyyə Nazirliyi tərəfindən aparılmış tədqiqatın nəticələri səbəb olub. Tədqiqata əsasən Gürcüstanda yaşayan təxminən 70 min insan bu xəstəlik barədə hələ də məlumatsızdır. Əsas problem olaraq isə 30 min insan göstərilir. Onlar virusa yoluxublar, lakin buna baxmayaraq müalicə üçün nəzərdə tutulan pulsuz proqramlara qoşulmaqdan yayınırlar. Qarın boşluğunda 8 litr su yığılmışdı. Müalicəyə başladım. İynə vurulmadan dərmanların yardımı ilə su çəkildi. Qoça Xuroşvili 2 ay bundan əvvəl C hepatitə yoluxduğunu aşkarladı. O, ay yarımdır ki, C hepatitin aradan qaldırılması üçün nəzərdə tutulan pulsuz proqrama qoşulub və dərmanlarla müalicə olunur. 2 həftədə bir dəfə gəlirəm və götürürəm. Bəzən gündə 3 dəfə qəbul edəsi oluram. Bəzən isə 2 dəfə. Baxır, həkim necə təyin edib. 2015-ci ildən tətbiq olunan proqram nəticəsində bu günədək 45 min hepatit C xəstəsi müalicə olunub. Bu mərhələdə 4 min insan müalicə kurslarını keçir. Bütün bunlara baxmayaraq Səhiyyə Nazirliyi tərəfindən aparılan tədqiqat göstərir ki, ölkədə 100 min insan bu xəstəlikdən əziyyət çəkir və intensiv müalicə olunur. Lakin bunlardan 30 mini müxtəlif səbəblərə görə pulsuz proqramlara qoşulmaqdan yayınır. 70 mini isə öz diaqnozunu hələ də bilmir. Məhz bu kateqoriyadan olan insanların aşkarlaması və müalicəsi məqsədi ilə böyük şəhərlərdə olan ədliyyə evlərində xüsusi mərkəzlər təşkil olunub. Bu mərkəzlərdə vətəndaşlar skriningdən keçə bilərlər. Əlbəttə ki, əvvəl proqrama qoşulan pasiyentlərin sayı olduqca yüksək idi. Çünki onlar tərəfdən tələb var idi. Lakin biz indi istəyirik ki, onlara başa salaq və onlarda xəstəliyin olub-olmamasını aşkarlayaq. Bunun üçün əlbəttə böyük səy göstərmək lazımdır. Mütəxəssislər erkən diaqnozun əhəmiyyətini vurğulayırlar. Xəstəliklərin Nəzarət Mərkəzinin direktorunun sözlərinə əsasən, ədliyyə evlərində tətbiq olunan layihə nəticəsində 10 oktyabr tarixindən bu günədək 6000-dən artıq insan təmənnasız diaqnostika edilib. Bu insanlardan 180 nəfərində xəstəlik aşkarlanıb. Biz qərar vermişik ki, bu proqram 2020-ci ilin sonuna dək fəaliyyət göstərsin və arzu olunandır ki, 2 il ərzində bütün insanlar müayinədən keçsinlər. Bizim əsas məqsədimiz odur ki, hər bir Gürcüstan vətəndaşı hepatitlə bağlı öz statusunu bilsin.
Müalicə olunmayan C hepatitə yoluxmuş xəstələrdə bu virus qaraciyər sirrozu ilə nəticələnir. Daha sonra isə qaraciyər xərçəncinin inşaatına təkan verir. İlkin verilən analiz nəticəsində virusa yoluxduğu aşkarlanan pasientlər daha sonra digər prosedurlardan keçməlidirlər ki, müalicənin aparılıb-aparılmaması təyin olunsun. Növbəti mərhələdə bütün munisipalitetlərdə minimum bir mərkəzin yaradılması nəzərdə tutulur. Bu mərkəzlər insanlara tam xidmət təklif edəcəklər. Səhiyyə Nazirliyi əhaliyə xəbərdarlıq edib ki, əgər yaxın 2 il ərzində müalicə proqramına qoşulmasalar, bu proqramdan yararlana bilməyəcəklər, çünki proqram fəaliyyətini dayandıracaq və 2020-ci ildən sonra onlar bahalı müalicə kurslarını özləri ödəməli olacaqlar. Seçkilərin ikinci turuna hazırlıq və səslərin müdafiəsi. Birləşmiş müxalifətin bugünkü görüşünün əsas müzakirə mövzusu bu idi. Güc birlikdədir, üzvləri qeyd ediblər ki, hökumət seçkilərin nəticələrini saxtalaşdırılmağı planlaşdırır. Georgi Vaşadze Gürcü Arzusu Partiyasını Oğurlar Ailə Əmi ilə əlaqədə ittiham edir. Müxalifət nümayəndələri qeyd edirlər ki, hökumət seçkidə səs qazanmaq məqsədi ilə cinayətkarlarla razılıq əldə edib. 26 may nümayişlərində törədilən təxribatla bağlı açılan cinayət işi və ittihamçı tərəfin şahidinin ifadəsi. Levan Uğlundi iclasda baş verənləri detallı şəkildə xatırlayaraq, qeyd edir ki, nümayişçilərin yolu bir tərəfdən kəsilmiş idi. Buna görə də insanlar əraziyi tərk edə bilmirdilər. Uğlundi həmçinin qeyd edib ki, xahişlərə və ərazini tərk etmə cəhdlərinə baxmayaraq, xüsusi təyinatlılar 9 dəfə atəş açıblar. Prokurorun sözlərinə əsasən, bu işlə bağlı onlarca şahid dindirilib. Data Xalayanın daha çox insan tələb etməsi və saxlanılan hər bir şəxs üçün ona vəd edilən premiya ilə bağlı video materiallar vaxtı ilə media tərəfindən ictimailəşdirilmişdi. İşlə bağlı Daxili İşlər Nazirliyinin sabiq müavini Georgi Lortgipanidze və həmçinin Konstitusiya Təhlükəsizliyi Departamentinin yüksək vəzifələri Levan Kardava, Revaz Şiukaşvili, Vasil Liluaşvili və Data Axalaya ittiham olunurlar. 5-ci topçu briqadasının 25 yaşı tamam oldu. Tədbir çərçivəsində vitse-polkovnik David Bicikaşvili döyüş bayrağını polkovnik Arsen Xuçişviliyə təhvil verərək 5-ci topçu briqadasının rəhbərlik səlahiyyətlərini tapşırıb. Mərasim topçuların mükafatlandırılması ilə davam etdi. Müdafiə naziri tədbir iştirakçıları qarşısında çıxış etdi. Ermənistanda qanuni oğru Merab Qalaşov həbs edildi. O, Fransa hüquq mühafizəçiləri tərəfindən 2015-ci ildən bir neçə cinayət ittihamı ilə axtarılırdı. Erməni mediasının məlumatına görə Qalaşovu Nubaraşen rayonunda yaxaladılar. Fransa hüquq mühafizəçiləri Qalaşovu təşkil olunmuş cinayət qruplaşması tərəfindən qeyri-qanuni şəkildə mülkiyyətin mənimsənməsində ittiham edirlər. Ali Ədliyyə Şurası hakimliyə namizədlərlə görüşləri davam etdirir. Gün ərzində 17 namizəd dindirilib. Şura 43 vakant yer üçün 80 namizəd arasında seçim etməlidir. O ki, qaldı namizədlərə səs verilməsinə, bu proses görüşlərdən sonra baş tutacaq. Ali Ədliyyə Şurası namizədlərlə görüşlərə 26 oktyabrdan etibarən davam etdirir. 2019-cu ilin sentyabr ayından Böyük Britaniya Gürcüstanda məlumatlandırma layihəsinə başlayır. Söhbət Britaniya mədəniyyətinin, təhsilinin, biznesin və idman nailiyyətlərinin demonstrasiyasından gedir. Bu barədə məlumatı Britaniyanın dövlət naziri Sir Alan Duncan Gürcüstana səfər zamanı verdi. Layihə çərçivəsində kino və musiqi sahələrində Gürcüstanda festivallar, sərgilər, masterklasslar, diskussiyalar və mühazirələr keçiriləcək. Həmçinin Gürcüstanda ilk dəfə David Ağmaşını Berlin bugünə qədər qorunan və Britaniya Müzeyində saxlanan yeganə monetası sərgilənəcək, hansında Kral Davidin portreti var. Layihənin mədəni hissəsini Britaniya Şurası təşkil edəcək. Bugün sizə çatdıracaqlarımız bu qədər idi. Sağ olun, sağlıqla qalın.